Ötən illərlə müqayisədə ölkəmizdə narkotik vasitələrin, psixotrop maddələrin dövriyyəsinin artması bir mənalıdır. Çünki hər gün mediada yayılan məlumatlardan aydın görünür ki, neçə kiloqramlarla narkotik vasitə, psixotrop maddə dövriyyədən çıxarılır. Ancaq buna rəğmən narkotik vasitələrin, psixotrop maddələrin ticarəti ilə məşğul olanlar və bunları istifadə edənlər çoxalmaqdadır. Bu səbəbdən də hazırda patı və şüşə kimi sözlər cəmiyyətdə ən çox işlək sözlərdir desək yanılmarıq. Hansı ki, patı adlandırılan metamfetamin və şüşə adlanan kimyəvi maddələr cəmiyyətimizin bir nömrəli probleminə, gənclərimizin isə bəlasına çevrilib. Çünki bu kimyəvi maddələri istifadə edənlərin sağlamlığı, psixologiyası məhv olur. Sağlamlığı, psixologiyası məhv olan bir şəxsin isə ilk öncə ailəsi bundan əziyyət çəkir. Daha sonra isə cəmiyyət bu problemlə uğraşmalı olur. Narkotik vasitə istifadə edən adamın ata-anası, evlidirsə onun həyat yoldaşı hansı əzablara dözür, bunu ətrafda baş verənlərdən görürük. Yəni, narkotik istifadə edən şəxsin ailəsi həm maddi, həm də mənəvi olaraq min bir əziyyət çəkir. Narkotik vasitə istifadə edənlərin ailəsinin dağılması halları da kifayət qədərdir. Statistikaya diqqət edək. Bu ilin ilk 4 ayında Ədliyyə Nazirliyinin rayon qeydiyyat şöbələri tərəfindən 14.778 nikah və 5.420 boşanma halı qeydə alınıb. Yəni, evlənən cütlüklərin təxminən 3-də 1-i boşanıb. Düzdür, boşanmaların səbəbi tək ölkədə narkomaniyanın geniş yayılması deyil. Bura sosial problemlər, işsizlik, sosial şəbəkələrin yaratdığı problemlər də daxildir. Amma narkomaniyanın geniş yayılmasının da boşanmalara təsiri mütləqdir və bu da səbəblərdən biridir. Çünki narkomanın ailəsinin həm maddi, həm mənəvi, həm də psixoloji problemlərini həll etmək iqtidarında olmaması boşanmanı qaçılmaz edir və nəticədə yaranmış gərgin durumdan uşaqlar da ciddi sarsılır, onlar hələ uşaqkən həyatın sərt üzü ilə üzləşirlər. Bu baxımdan narkoman təkcə özünə zərər vurmur, həm də genofondumuza, cəmiyyətimizə ciddi zərbə vurur. Çünki cəmiyyətə psixologiyası sarsılmış və artıq özgüvəni olmayan övladların təqdim olunması da ayrıca bir problem yaradır. Və zaman, illər lazımdır ki, bu cür ailələrdə böyüyən uşaqlar normal sağlam həyata qayıtsınlar. Qeyd edək ki, 2020-ci ildə Respublika üzrə qeydiyyatda olan narkomanların sayı 33.788 nəfər təşkil edib. Halbuki 2005-ci ildə tibb müəssisələrində narkomaniya diaqnozu ilə qeydiyyatda olan xəstələrin sayı 17.838 nəfər təşkil edib. Son 15 ildə az qalan narkomaniya diaqnozu ilə qeydiyyatda olan xəstələrin sayı 2 dəfə artıb. Yəni artım çox sürətlə gedir ki, bu da cəmiyyət olaraq bizi bu təhlükəyə qarşı daha diqqətli olmağa, gənclərimizi ağ ölümün cəngindən qurtarmağa səsləyir. Son illər ərzində Azərbaycanda cinayət törədən narkomanların sayında getdikcə artım müşahidə edilməsi də ciddi problemdir. Baxın, 2005-ci ildə Azərbaycanda narkomanlar tərəfindən 182 cinayət törədilib. 2018-ci ildə isə 791 cinayət törədilib. Fərq kifayət qədər böyükdür. Şübhəsiz ki, narkotik vasitələrin, psixotrop maddələrin istifadəçiləri artdıqca, onların sırasında cinayət törədənlər də artacaq. Bu baxımdan cəmiyyət olaraq bu bəladan qurtarmaq üçün təkcə 26 iyun narkomaniya və narkobiznesə qarşı beynəlxalq mübarizə günü yox, ilin hər günü mübarizə aparılmalıdır. Bəzən sosial şəbəkələrdə yanlış olaraq narkotik vasitələrin və psixotrop maddələrin stresi azaltdığını qeyd edirlər və bunu xüsusilə təbliğ edirlər. Əslində, həqiqət necədir? Təbii ki, narkotik vasitələr və psixotrop maddələr stresi azalda bilməz, yaxud kimisə problemini həll edə bilməz. Təəssüf ki, bu cür təbliğatla gənclərimizin beyinlərini zəhərləyirlər. Patı şüşə adlandırılan narkotik vasitələri istifadə edən yeniyetmələr, gənclər isə zaman keçdikcə bunların təsiri ilə həm fiziki, həm də psixoloji olaraq məhv olur. Ona görə də yeniyetmələr, gənclər sosial şəbəkələrdən istifadə edərkən bu cür yanlış təbliğata uymamalı, narkotik vasitələr və psixotrop maddələr istifadə etməməlidir. Əslində, stresi azaltmaq üçün daha yaxşı vasitələrdən yararlanmaq olar. Məsələn, kitab oxumaq, idman etmək stresi azaltmaq üçün əla vasitədir. Yaxud hansısa problemin həlli qarşısında aciz duruma düşmüşsünüzsə, Uca Tanrıya sığınıb, qəlbinizi saflaşdırmaqla və ortaya iradə qoymaqla probleminiz həllini tapa bilər. Əziz gənclər, yoxsa patı, yaxud şüşə adlandırılan kimyəvi vasitələr sizin stresinizi azaltmaz, probleminizi həll etməz. Yaxşı olar ki, həm ailələrinizin, həm də cəmiyyətimizin problemlərinin üstünə problem gətirməyəsiniz. Gəncliyimizi qoruyasınız və gələcəyimizi sağlam təməllər üzərində qurasınız.